Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alemin. Vessalatu vesselamu ala eşrefil enbiya ve mursalin. Ala seyyidina nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmaîn. Rabbena sadri ve yessir li emri ve ahlul ukdete min lisani yefkahu kavli. Birincisi, özü değerli kardeşlerim, değerli insanlar, bir söz özüme, sonra sizler bize huzuru büyük olarak bizde hak tekvasıyla korkmağı nesil edelim. Həqiqətən Allah Subhanahu wa Taala mübarək kitabında buyurur ki, sizlərin hörmətiniz Allahın dərgahında Allahdan ən çox qorxmanızdır. İlk öncə Rəbbimizə sonsuz saydığım insanlar olsun ki, Allah Subhanahu wa Taala bizə bu mübarək Ramazanı oradan tutmağa nəsib edir. Bu günlər artıq 24-cü günü yerdə qaydıq, artıq 25-ci gecəyə keçirik. Yəni, ehtimal olunan Qədir gecələrindən 25-ci gecəyə keçirik. Dua edirəm ki, Allah Taala son qədər Ramazanı çatdırmağı bizlərə nəsib etsin və bu ayda tutduğumuz orucları, etdiyimiz ibadətləri Allah Taala öz dərgahında qəbul buyursun. Və bu son günlərin qardaşlar, öz ibadətləri var, hansı ki Ramazan ayının sonuna məxsus olan ibadətlərdir ki, və alimlər deyirlər ki, bunlar üç böyük ibadətdir. Üç böyük ibadət hansıdır? Birincisi fitrə zəkatıdır, ikincisi bayram təkbirləridir və həmçinin də bayram namazının özüdür. Bunlar hamısı Ramazanın son günləri edilən ibadətlərdir. Və fitrə zəkatı alimlərin əksər rəyinə görə çıxarmaq vacibdir. Və fitrə zəkatı dedi ki, əmr olunub, hər bir qadın, kişi, uşaq, böyük, azad, qul, fərq etməz. Hər kim həddini ola çatmış müsəlmana, Allah üçün fitrə zəkatını çıxarmaq vacibdir. Hətta alimlər söylədilər ki, ana bətnində olan övladın da adından çıxarmaq nədir? Məsələn, müstəhəbdir. Və fitrə zəkatı Ramazan boyunca edilən kusurları, Ramazan boyunca edilən xətaları kəffarəsidir. Ramazanda ki, nə qədər kusurlar buraxmasan, xətalar etmirsən, fitrə zəkatı sanki onları nə edir? Örtür onları. Onların yuyulması üçün onların kəffarəsidir. Və fitrə zəkatı bir sa miqdarında təyin olunur və bir sa da hardasa 2 kilo yarım dəmli bitkilərdən olur və həmçinin də yaşadığım məmləkətdə ən çox insanların istifadə etdiyi qida məhsullarıdır. Bura verməşildir, makaronudur, qreçikadır, düyüdür, undur, mərcidir, bulqurdur və s. kimi məhsullardır ki, hansı ki yaşadığımız məmləkətdə insanlar tərəfindən ən çox istifadə olunur. Və həmçinin də ət məhsulları da vermək olar. Ət məhsulu da vermək olar. Misal üçün, əgər ailədə 4 nəfər adam varsa, 4 nəfərin hər birinə görə 2 kilo yarım bu saydığım məhsullardan verilir. Yəni, 2 kilo yarım düyü, 2 kilo yarım qreçka, 2 kilo yarım vermişik və s. Yəni, bu cürlə hesablanılır və çıxarılır. Və bəzən görürsən, qardaşlar, səhvsə Allah elə bilər ki, 2 kilo yarım deyəndə onu bölür. 1 kilosunu alır qreçka, 1 kilosunu alır düyü, nə bilim, yarım kilosunu falan. Yəni, belə olmaz. 2 kilo yarım bir məhsuldan olmalı. 2 kilo yarım da digər məhsuldan. Ondan sonra hamısı bunları çıxarandan sonra yəni bölgüdə kiməsə nə qədər verəcəksən isə bölə bilərsən, problem yoxdur. Lakin çıxaranda qaydasını da çıxarılmalıdır ki, necə şəriət bizə əmr edibsə. Və soruşurlar həmçinin pul vermək olar. Ola bilər ki, deyirlər bəzən elə bir şey ailənin ehtiyacı ola bilər ki, mənə pulu verin, o özü geçsin, alsın. Yox. Deyilir ki, cavab olaraq bununla fitrə zəkatını çıxarmaq olmaz. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem zamanında da pul vahidləri var idi, dinar idi, deyil. Həmin lakin pulla çıxarmağı Allah Rəsul tövsiyə etməyib. Tövsiyə olunsaydı, biz də bunu edərdik. Düz bəzi məhzəblərdə, məsələn, Hənəfi məhzəbində belə bir görüş var pulla çıxarmaq. Lakin dediyim kimi, dəlil yoxdur bura. Və əksər alimlərin rəyi, həmcə Hüsmətdir, İmam Əbu Hənifədir, İmam Əhməddir, İmam Məlikdir, İmam Şafi məhzəbinə görə. Yəni, pulla çıxarılmaz. Mütləqdir ki, məhsulla nə edilməlidir? Fitrə zəkatı çıxarılmalıdır.
Ve söylediğim gibi bir saat miqdarındadır. Bu da haradasa 2 kilo yarım bu saydığımız məhsullardan edir. Ve həmçində bu günlerde edilen ibadetlerden kardeşler, deməli, bayram namazına bir gün kalmış, məğrib namazından sonra artık bayram təkbirleri başlayır ki, bunlar Allah Resulü sallallahu aleyhi ve sellemin dilinden müxtəlif formada varid olmuşdur. Allahu Ekber, Allahu Ekber, La ilahe illallah, Allahu Ekber, Allahu Ekber, Ve lillahi hamd. Bu zikri ta imam minberə çıxana kadar söylenir. Yani bayram namazına kadar deyirsən. Qurban bayramında isə bayramdan 3 gün sonra bu zikirlər nə edilir? Söylenir. Bayram namazından sonra da bu 3 gün ərzində bu zikirlər söylenir. Ve üçüncü büyük ibadet de bu da demeli bayram zikirlerini for şekilde yok, yani hamı bir yerde yok. Ayrı ayrılığında her bir kez, yani sesi yükseltmeyle veya sesi kaldırmayla bu zikirleri etmeye icazə verir. Bayram namazına geldiğinde ise kardeşlerim, bayram namazı əksər alimler rəyinə göre fərz-ı kifayədir. Yani əksər müsəlmanların üzerinden vacibdir, qılınırsa bəziləri kimler ki gəlmədi hüzurlu səhvlərdə onların üzerinden götürülür. Ve bayram namazı bu cürlü olmasının əmri Allah Resulü sallallahu aleyhi ve sellemin sözləridir ki, o hətta heyz halında olan qadınların da bayram günü ibadet olmanın yerə gəlmələri, ibadet etməsələrdir belə imamın xutbəsini dinləmələrini Allah Resulü tövsiyə etməsidir. Və bilirsiniz ki, bayram namazları məsciddə qılınmazdır. Musalli adlı yerlər olub, yəni açıq yerlər və Allah Resulü orada bayram namazını cəmaata qıldırardı. Və biz deyilsin məsciddərdə qılmazaq və söylədiyimiz kimi bayram namazı deməli, qardaşlarım xütbədə öncə qılınır. Cümlədən fərqli olaraq, biz bilirik ki, cümlə namazında birinci xütbə verilir, ondan sonra namaz verilir. Lakin bayram namazında əksidir. Birinci növbədə namaz qılınır, kürkət və bu namazın qaməsi və yaxud da azanı yoxdur. Birbaşa durub qılınır, çünki Peyğəmbər sallallahu əleyhi və səlləm İbn Abbas deyir ki, və biz bayram namazını qıldıq, iqamə və azansız. Və həmçində bayram namazına nə qabaq, nə də sonra sünnət yoxdur. Bayram namazından öncə və yaxud da sonra sünnət yoxdur və Peygamber sallallahu aleyhi ve sellem bayram namazını xutbədən öncə nə edərdi? Yerinə yetirər. Xutbədən öncə qıladı bayram namazını. Ondan sonra xutbəsini verərdi və sonra müsəlmanlar bir-birindən təbrikləşərdi. Və təbrikləşməklə gəlib Ramazan qurban bayramlarından sonra təqəbbəl Allah minnə və minnə Allah subhanahu taala sizdən bizdən də qəbul etmə hüzrünə sahabələr, tabiinlər, alimlər bir-birindən təbrikləşərdilər, bayram təbrikləri edərdilər və Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsidir ki, Allah Rasulü bir yolla gələr və digər başqa bir yolla qayıdardı, insanlarla görüşər, onları nə ilə təbrik edərdi. Və həmçinin də verilən suallardandır ki, bayram günü oruç tutmaq və yaxud da bəzə deyir ki, saat 12 kimi oruç tutmaq olar, bəzə deyir ki, imam minbərə çıxana qədər oruç tutmaq olar. Bunlar hamısı xurafatdır, çünki bayram günü oruç tutmaq qadağandır, haramdır. Əksinə, gəlir ki, hədislərdə ki, Allah Rasulü sallallahu aleyhi ve sellem bayram namazına çıxdığı zaman tək sayda qurmanı yiyər və sonra nə edərdi? Bayram namazına gedər. Bunu göstərərdi ki, deməli, Peyğəmbər sallallahu aleyhi ve sellem bayram günü oruç tutmaz, oruçma olmaz. Və oruç, Ramazan bayramı da bir gündür, qardaşlarım. Yəni, bir gündən sonra artıq, obri gündən sonra Şəvval ayı daxil olur və Şəvval orucunu tutma olar. Şəvval orucu haqqında da qısa məlumat verir ki, Allah Rasulü buyurur ki, bir Şəvvalın orucunu tutarsa 6 gün sanki bir oruç tanın sağlığını qazanmış olur. Və Şəvvalın orucu arzını da tutmaq olar 6 gün. Bir gündən bir də tutmaq olar, 2 gündən bir də tutmaq olar. Məqsəd bir ay boyunca o 6 gün orucu tutmaqdır. Bu sünnədir, vacib deyil. İstəyənlər bunu yerinə yetirə bilərlər. Çünki mükafatı, sağlığı da böyüdür və dediyim kimi bir gündən sonra, bayram namazından sonra bir gündən sonra artıq Şəvval ayı daxil olur və bu orucuları nə etmək olar? Şəvval orucunu tutmaq icazəlidir, qardaşlarım. Və əlhamdülə, bu günləri artıq dediyimiz kimi, qardaşlarım, 25-ci gecədir. Və bu Ramazan ayının bitməsindən çox az qalır. Daxil 3 qədər gecəsi qalır. 25, 27, 29.
Yəni, əgər bundan öncəkiləri istifadə etməmsənsə, çalış bunları istifadə et. Yəni, şərt deyib ki, bütün gecəni oyaq qalasın, yatmayasın. Evə getdin, dincəldin, durdun gecənin bir hissəsi, ibadətdin Allah qalıyıb. Məsciddə kim ki namazlar qılırsa, tövsiyə olunur ki, bitir namazını qılmasın. Əgər gecə ibadət eləyəcəksə, bitirib qılmasın, saxlasın ki, gecə vaxtı durub, gecə namazları qılar və sonunda da bitirib qılır, dünyada tamamlayar. Və həmçinin də qılma qaydası 11 rükətə kimidir. 2 rükət, 2 rükət, 4 rükət qılıb, sonra Quran oxumaq, dualar etmək, zikirlər etmək, sonra yenidən 2 rükət, 2 rükət, 4 rükət qılıb, sonra 3 rükət bitirib qılmaqla bu namazları nə edirik? Tamamlanmış olacaq. Və həmçinin də tövsiyələrdəndir ki, müsəlmanları bu dualarınızda gecə ibadət etdiyiniz zaman yaddan çıxarmayın. Çətinlikdə, sıxıntıda olan müsəlmanlar var. Onlar üçün dua edin, Allah subhanahu sıxıntılarını asanlaşdırsın. Çətinlikdə olan qardaşlarımız var, bacılarımız var, xəstə olan müsəlmanlar var, onlar üçün dua edin. Ümumi olaraq, yer üzündə olan müsəlmanları yaddan çıxarmayın, arkadaşlar. Çünki dua müsəlmanın silahıdır. Allah subhanahu bizə eşidib faydalarda etsin. Allah sizə razı olsun. Allah taala nə qədər ki müsəlmanlara iftar verən qardaşlar var, Allah taala onların mallarına mülklərə bərəkət versin. Allah razı olsun. Allah razı olsun. Həm də aşağılanan təsdiq edir.